Respublika üzrə pensiyalar sabah tam ödənilərək yekunlaşdırılacaq. Bu barədə Dövlət Sosial Müdafiə Fonduna məlumat verilib. Qeyd edək ki, pensiyaların yeni artımla birgə ödənişinə fevralın 10-undan başlanılıb. Yanvar ayı üçün olan artımı da fevral ayının pensiyası ilə birgə ödənilib. Respublika üzrə pensiyaların fevralın 15-də tam ödənilərək yekunlaşdırılması nəzərdə tutulub. Qeyd edək ki, 2022-ci ilin 1 yanvar tarixindən etibarən tətbiq olunan pensiya artımının yanvar ayı üçün olan artımı fevral ayının pensiyası ilə birgə ödəniləcək. Bundan başqa 2022-ci il üzrə verilməsi nəzərdə tutulan 200 manat maddi yardımın rüblər üzrə bölünməklə ilk 50 manatı da fevral ayının pensiyalarının üzərinə əlavə olunacaq. Həmin gün güzəşli şərtlərlə pensiya hüququna malik şəxslərin də pensiyaları ödəniləcək.